Ukrayna Silahlı Qüvvələri ölkənin cənubunda bəndin uçması, ehtimal ki partladılması və 16 min insanın daşqın altında qalması təhlükəsinə görə Rusiyanı günahlandırıb. Bu dəqiqələrdə Birləşmiş Millətlər Təşkilatının Təhlükəsizlik Şurasının bu məsələ ilə bağlı müzakirə keçirəcəyi və qərar verəcəyi gözlənilir. Bu arada Rusiyanın 5 vilayətində hərbi əməliyyatlar gedir. Rusiya qonşusundan ərazi qoparıb özünə qatmaq istədiyi halda öz ərazisi parçalana bilər. Wagner qrupunun rəhbəri Prigojinin yaydığı videoda Rusiya ordusunun əskərləri ilə Prigojinçilər arasında hərbi toqquşmanın detalları üzə çıxıb. Əlbəttə, Rusiya-Ukrayna müharibəsindəki son durumu necə dəyərləndirərdiniz? Sevinç xanım, ilk növbədə ona diqqəti yönəldək ki, hansısa hərbi, siyasi məqsədlərə görə o su bəndini partlatmaq, on minlərlə insanın günahsız mülki əhalinin taleyini təhlükəyə atmaq, indi bilmir yollardan nə qədəri həyatını, dünyasını dəyişəcək, nə qədəri dünyasını dəyişməyəcək, onu hələ bilmirik. Amma bu riski gözə almaq, siyasi və hərbi məqsədlərlə özü bir anti-insani hərəkətdir. Və təkcə bu hərəkət onu göstərir ki, Rusiya rəhbərliyi Ukrayna ilə savaşda çox təəssüf ki, hətta müharibə qaydalarına da əməl etmir və həm öz əhalisi üçün, həm Ukrayna əhalisi üçün çox ciddi risklər yaradır. İkinci onu vurğulamaq istəyirəm ki, görün Rusiya, o dünyada ikinci ordu kimi özünü təqdim edən Rusiya hansı vəziyyətə gəlib çatıb ki, Ukrayna ordusunun gözlənilən hücumundan, qorunmaqdan ötürü su bəndlərini partlatmaqla məşğuldur. Yəni, mərdanə o ordunun qabağına çıxıb, onun hücumunu dəf etmək gücünü özündə görmədiyinə görə, demək, su bəndini partladır ki, bu ərazilər suyun altında qalsın, ən azı müəyyən bir hissədən artıq Ukrayna ordusu hücum eləyə bilməz. Yəni, burada indi bir neçə istiqamət nəzərdə tutulur Ukrayna ordusunun hücumu üçün. Ən azı onun bir hissəsini artıq bu bəndi partlatmaqla, belə deyək, istisna elədi Rusiya özü üçün. Hərbi baxımdan o qüvvələrini nisbətən dar bir koridora yığacaq artıq. Müəyyən bir hissəni, Kakhovka istiqamətini artıq istisna elədi hücumlardan. O cümlədən Xerson istiqamətində artıq istisna elədi. Yəni bu su daşqını ona bu imkanı verdi. Amma bu özü acizlik deyilmi? Və bunu Rusiya ordusu, Rusiya əhalisi görmürmü? Baxın, deməli, artıq Rusiya rəhbərliyi o vəziyyətə düşüb ki, bu savaşın gedişində. Hətta öz xalqının və ordusunun içində demoralizə yaradacaq hərəkətlərdən də çəkinmir. Deməli, gözlənilən bu Ukrayna əks hücumundan çox ciddi şəkildə ehtiyatlanırlar. Yer gəlmişkən, Rusiya rəhbərliyi iddia edir ki, artıq iyun ayının 4-dən bu əməliyyat başlanıb. Ukrayna rəhbərliyi hələ bunu qəbul edəmirlər. Belə çıxır ki, onlar jest edirlər ki, bu hələ harasıdır ki, bu hələ hücum deyil. Bu sadəcə nəbz yoxlamasıdır. Müxtəlif bölgələrdən edilən hücumlar hələ Rusiyanın, belə deyək, müdafiə qüvvələrini bir yoxlamaq cəhdidir. Amma artıq Zaporojye istiqamətində məcbur oldular dünən günün axırında Rusiya rəhbərliyi hərbi ekspertlər səviyyəsində etiraf elədilər ki, bəli, birinci müdafiə səngəri artıq yarılıb. Birinci müdafiə səngəri çox güclü olmalı. Yəni özü də 5-6 aydır ki, Ukraynanın dekabr ayından bu əks hücumu anons edilib, təsəvvür edin. 6 ay başa çatıb artıq. 6 aydır Rusiya bilir ki, Ukraynanın əks hücumu olacaq və əks hücumun ən çox ehtimal olunduğu istiqamət Zaporojye cənub istiqamətidir ki, oradan Ukrayna hədəfləmişdi ki, Melitopol, Berdyansk, Mariupol xəttinə, Azov dənizinə çıxsın, Qırıma gedən quru yollarını bağlasın və orada 6 ay ərzində qurduğu o birinci müdafiə səngərini qısa müddətli döyüşdə itirdi. İndi Rusiyanın orduları ikinci müdafiə xəttinə çəkiliblər. Yəni 6 ayda qurulmuş o birinci ən güclü müdafiə xəttini cəmi bir günlük döyüşün nəticəsində Ukrayna ordusu yarıb keçdi. Və hələ orada Leopard'dan istifadə olunmub, Challenger'dan istifadə olunmayıb. Yəni, Ukraynanın əsas qüvvələri hələ döyüşə girməyib. Yəni, bunun hamısı Rusiya ordusunun kifayət qədər çətin vəziyyətdə olduğunu göstərir. Ona görə də hesab edirəm ki,
Həqiqətən də artıq biz o mərhələyə gəlib çatmışıq ki, yaxın həftələrdə çox ciddi hadisələr baş verəcək Rusiya-Ukrayna savaşında. Amma hələ o əks hücumun ayaq səsləri Rusiyada tarazlığı pozub. Sizin də dediyiniz kimi Rusiyanın artıq 5 vilayətində döyüşlər gedir. Yəni özü hazırlaşırdı ki, Donbası birləşdirəcək Rusiyaya, Kırımı öz aləmində birləşdirmişdi. Öz aləmində bizim hamımızı, Azərbaycan, Cənubi Qafqaz, Orta Asiya, bizim hamımızı SSR2 layihəsinə daxil eləyəcəkdi. Amma indi Belqorodun uğrunda mübarizə gedir ki, deməli, Rusiyanın Ukraynaya yaxın vilayətləri kimin nəzarətində olsun? Artıq savaş Rusiyanın öz ərazisinə girib. Artıq Rusiyanın tarixi, dünyanın tanıdığı öz torpaqlarında belə, yəni, çünki Rusiyanın özünə qalsa, deyir, Xerson da bizim torpağıdır. Amma dünyanın Rusiya kimi tanıdığı vilayətlərdə belə artıq Rusiya əhalisi məcbur köçünə çevrilir. Yəni, Ruslar öz 91-ci ilə qədərki vətənlərində belə didərginə çevrilirlər. Baxın, bax, bu tək adam hakimiyyətinin fəsadıdır. Bunu biz hamımız çox diqqətlə baxmalıyıq. Necə olur ki, biz burada, belə sizin efirinizdə də bu Ukraynaya savaş başlamamışdan əvvəl dönə-dönə təhlil edirik ki, Rusiya üçün çox ağır nəticələr ola bilər bu savaşın olmağı. Biz bunu savaşdan əvvəl təhlil edirdik. Nə qədər yazılarımız var, çıxışlarımız var. Amma Rusiya rəhbərliyi bunu necə görməli? Çünki Rusiya rəhbərliyi elə mühit yaradıb ki, orada tənqidi yanaşma yoxdur. Hamı məcburdur ki, özündən yuxarıya bəli baş üstə desin. Biz hamımız xatırlayırıq ki, bu hücumdan 2 gün əvvəl Putin keçirmişdi Dövlət Təhlükəsizlik Şurasının iclasını. Orada xarici təhlükəsizlik üzrə xidmətə rəhbərliyi eləyən Narışkin hansı vəziyyətdə qaldı? Onu necə sıxdı Putin? O, belə deyək də, tərəddüdlü bir mövqeydəndir. O, haqq qazandırmaq istəmirdi. O, yəqin ki, xarici təhlükəsizliyə məsul olan şəxs kimi bilirdi təqribən, cuman eləyirdi ki, Rusiyanın nələr gözləyəcək. Amma imkan oldu mu o fikrimi ifadə eləmək? Olmadı. Baxın, avtoritarizm budur. Yəni, hər kəsin görə bildiyi bir bəlaya saldılar Rusiyanı. Və indi görün, hansı vəziyyət yaranır? Rusiya özünün tarixi torpaqlarından didərgin düşür. Rusiyanın özünün dünyada tanınmış, beynəlxalq hüquq çərçivəsində tanınmış sərhədləri mübahisələndirilir. Artıq Rusiyanın daxilində silahlı qrupların arasında dava, savaş ehtimalı yaranır. Baxın, indi sosial şəbəkələrdə Prigojinin Wagnerçilərinin əsir götürdüyü Rusiya ordusunun briqada komandirini danışdırırlar. Təsəvvür eləmək belə çətin idi ki, il yarım bundan qabaq, 2 il bundan qabaq Putinin rəhbərliyi elədiyi Rusiyada hansısa bir özəl hərbi birlik Rusiya ordusunun briqada komandirini, polkovnik, yapat polkovnikdir, əsir götürüb. Onu deməli kamera qabağında danışdırır və o da etiraf edir ki, onlar da Wagnerçilərə qarşı güllə atırlarmış. Yəni, bunlar bir-birinə güllə atır. Və yaxud, məsələn, Prigojin açıq bunu danışmışdı ki, silahları, sursatları həm də ona görə çatışmır ki, təkcə Ukrayna tərəfi ilə döyüşmürlər. Həm də qaçan Rusiya Müdafiə Nazirliyinə bağlı hərbçilərə qarşı atəş açırlar. Bunu açıq demişdi. Təsəvvür edin, ölkə hansı vəziyyətə gəlib çatıb. Yaxud bu günləri indi Ramzan Kadrova bağlı olan qüvvələrlə Prigojinin Wagnerçilərinin arasında söz duelləri gedir. O bunu hədələyir, bu onu hədələyir, bu deyir, gələrsən filan yerdə səni başa salarıq. Sanki dövlət yoxdur artıq. Yəni, hələ o böyük məğlubiyyət yaşanmamış. Hələ o böyük məğlubiyyət Rusiya ordusu üçün qarşıdadır açıqı. Mən hesab edirəm ki, Ukraynanın bu əks hücumu müəyyən bir Ukraynaya üstünlük gətirəcək. Mən də onun tam olaraq nə qədər böyük üstünlüyü olacağını bugün deyə bilmərəm. Amma müəyyən bir üstünlük gətirəcək. Bu bir mənalıdır. Çünki bu savaş həm də Qərb birbaşa bu savaşda iştirak eləməsə də, Qərb hərbi texnikası ilə Rusiya hərbi texnikasının savaşıdır. Qərbin hərbi idarə etmə mexanizmləri ilə Rusiya idarə etməsinin savaşıdır. Qərbin, deməli, təlimləri ilə Rusiya təlimlərinin müqayisəsidir. Bax, bu da çıxır ortalığa. Və demək olar ki, bu il yarımın ərzində, il yarım hələ olmayıb, deməli, bir il, üç ayın ərzində nə çıxıb ortalığa? Bütün demək olar ki, parametrlər üzrə Qərb silahları üstündür Rusiya silahlarından. Baxın, təkcə may ayı ərzində deməli 7 kinjal və 13 İskəndər raketlərini Kiyevdə patriotlar vurub.
Bu Rusiyanın ən tərifli silahlarıdır. Mən ona görə digər silahlardan danışmıram, kalibrlardan danışmıram, PAL-lardan danışmıram, digər ballistik raketlərdən danışmıram. Onlar bir mənalı şəkildə hal-hazırda deməli Ukrayna səmasını qoruyan patriotlar tərəfindən, iristeylər tərəfindən, nasamslar tərəfindən vurulur. Amma hətta bu ən müasir silahları ki Rusiyanın övündüyü, onlarda görün 100% nəticə göstərib qərb silahları. Bax, bu çıxır ortalığa. O cümlədən indi biz bu bir müddət bundan əvvəl bunu HIMARS-lərdə görmüşdük, artilleriya sistemlərində görmüşdük, tank əleyhinə silahlarda, javelinlərdə görmüşdük. İndi bu döyüşdə əminəm ki, biz tanklarda görəcəyik, zirehli transportyorlarda görəcəyik, demək ki, zirehli maşınlarda görəcəyik. Bunların hamısını biz bu döyüşdə bu üstünlükləri görəcəyik. Və cəmi bir neçə aydan sonra artıq biz bunu havada görəcəyik. F-16-ları görəcəyik Ukrayna səmasında. Və Rusiyanın o köhdə nəsil 70-ci illərdən, 80-ci illərdən qalmış təyyarələri ilə modernləşdirilmiş F-16-ların hava döyüşlərini görəcəyik. Yəni, bütün parametrlər üzrə qərbin silahları da üstündür, idarə etməsi də üstündür, kəşfiyyatı da üstündür, texniki vasitələri də üstündür və təlimi də üstündür. Baxın, görün, Ukrayna ordusuna necə təlim veriblər? Sanki bir NATO ordusu vuruşur Rusiya ilə. Ona görə də Rusiya özünü çox çətinə salıb, bilirsiniz. Çox çətinə salıb. Nəyə görə çətinə salıb Rusiya özünü? Rusiya ilə kimin nə işi vardı ki? Rusiya ambisiyalarının qurbanı olub. Hansı ambisiyalarının? İmperiya ambisiyalarının. Baxın, SSR-nin dağılmasını 20-ci əsrin ən böyük geopolitik faciəsi adlandıran Putin çox açıq şəkildə SSR-i 2 layihəsinin üzərində işləyir. Mən ona görə dönə-dönə bunu vurğulayıram. Mən bu dəfə də vurğulayacağım. Məli, Ukrayna bütün Avropa və Sovet xalqları üçün vuruşur. Əgər Ukrayna məğlub olsaydı, əgər həmin o Sovet bayraqlarını, baxın, müharibənin ilk müddətində Rusiya ordusu hara gedib çatırdısa Sovet bayraqları vururdu həmin yerlərə. Bəli, məhz Sovet bayraqları, Rusiya bayraqları yox. Həmin o Sovet bayraqlarını Kiyevə sanca bilsəydilər, bütün keçmiş SSR-ni bizə heç ordu lazım deyildi ki, elə hökumət özü bizi daxil edəcəkdi həmin o yeni imperiyaya və bütün keçmiş Sovet ərazisini Putin SSR imperiyasına birləşdirəcəkdi. Baxın, ona görə bizim üçün bu məsələ taliyyə yüklüdür. Ukrayna orada savaşanda həm də bütün post-Sovet xalqlarını xilas eləmiş olur. Bir, bunun altını çizmaq istəyirəm. İkinci isə onun altını çizmaq istəyirəm ki, görün, bu qədər böyük, dünyanın ən böyük dövlətidir də Rusiya ərazisinə görə. Bu qədər zəngin, dünyanın resurslarla ən zəngin ölkəsidir. Yəni, ayrı-ayrı parametrlər, ayrı-ayrı resurslar üzrə zəngin ölkələr var. Amma Rusiya onlarla təbii resurs üzrə çempion olan ölkədir. Bu qədər təbii resursları var. İnsan ehtiyatı da az deyil. 150 milyona qədər əhalidirlər. İndi Ukraynanın yaşayan rusları da özlərinə qatanda gəlib 150 milyona çatırlar. Və bütün dünya hörmətlə yanaşırdı. Az qalmışdı ki, böyük yeddiliyi, səkkizliyi eləsinlər. Rusiyanı ora qəbul eləsinlər. Ayrıca NATO, Rusiya şurası var idi. Hər yerdə hörmət olunurdu Rusiyaya. İndi görün, o cür perspektivləri olan ölkəni o yanlış tək adam idarə etməsi hara gətirib çıxardı. Mənasız bir savaşa saldı. Deməli, ordusu da məhv olur. Yüz minlərlə gənc insanları məhv olur. Ya ölür, ya şikəst olur, ya ölkədən getməli olur. Deməli, yaxud da bütün deməli bu insanlara bu çəkilən dağlar azmış kimi iqtisadiyyat müflis olur. İndi mən Rusiyanın özünün xəbərlərində rast gəlirəm ki, Rusiyanın hansısa vilayətlərində toyuq əti tapılmır, artıq talondan verirlər. Hansısa qidalar artıq çatışmır Rusiyanın özünün daxilində. Yəni ən elementar məsələlər artıq iqtisadiyyatda çatışmır. Bir ilin ərzində rublin qiymətdən düşməsi 30-40% həddindədir. Bütün dövlət resursları tükənir. Bütün Sovetdən qalma texnika tükənir. Ona görə də hesab edirəm ki, Rusiyanın bu təcrübəsi bizim hamımız üçün bir dərs olmalıdır. Xalqla hesablaşmayan və tək adam tərəfindən idarə olunan ölkələri yalnız və yalnız həlakət gözləyə bilər. Ona görə də mütləq imkan tapıb dinc mübarizə ilə, xalqın təşkilatlanması ilə biz də öz ölkəmizdəki tək adam hakimiyyətini xalq hakimiyyəti ilə əvəz eləmək haqqında ciddi şəkildə düşünməliyik.